Ədliyyə Naziri Fikrət Məmmədov Qaxda vətəndaşlarla görüşüb. Qax rayonu İdir Əliyev mərkəzində keçirilən görüşdə Qax, Zaqatalı və Balakən rayonlarında yaşayan vətəndaşlar iştirak edib. Qəbul zamanı ədliyyə və məhkəmə fəaliyyəti, habelə digər müxtəlif məsələlərlə bağlı hər bir vətəndaş diqqətlə dinlənilib, müraciətlərdə qaldırılan məsələlərin bir qismi ilə yerindəcə öz həllini tapıb. Digər müraciətlər üzrə qəbulda iştirak edən Nazirliyin aidiyyatı məsul işlərinə müvafiq tapşırıqlar verilib.